Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar, xoş gördük sizi. Bu bizik verilişi mən Fərqanə Gülağ qızının təqdimatında efirdədir. Bugün də pozitiv bir axşam yaşadacaq sizə. İstəyərdim elə qonaqlarımızı təqdim edin və başlayaq. Astroloq Səbuhi Rəhimli, xoş gəlmişsiniz Səbuhi müəllim. Və parapsixoloq Rafiq Cərullayev, siz də xoş gördük Rafiq müəllim. O Səs Türkiyə yarışmasında Əziz Dostum mahnısı ilə sevilən Nicat Məhərəmov. Siz də xoş gördük Nicat müəllim. Şan şöhrəti sevən insansız. Amma dənizə düşən yarpağa. Mədəniyyət ev müdürü maşınla gəlib sinifdən icazə alıb mən aparırdı, uçurdum. Yəni mən fəxriyəm. Oxuyur sevgi nəğməmi. Dalğalar sahilə həsrət. Mən də sənin baxışın. Övlad nankör çıxırsa, o valideynə cəzadır. Dalga sahili öpən tək, bir dəfə öpəydim səni. Dalga sahili öpən tək, Allah eşqinə dalgalar, məni də sahilə apar. Sənsiz yaşasam sevgilim, qoy məni. Xoş gördük Səbuhi müəllim. Salam. Necəsiz? Şükür Allah. İşlər necə gedir? Hamı kimi. Yaxşı olar inşallah. Bax, telefonda danışmışdıq. Qoy elə burada da tamaşaçıların nəzərinə çatdırım ki, Səbuhi müəllim çox bura minnətlə göz rəngi bura gətizdirmişik. Niyə Səbuhi müəllim? Vaxt qıtlığıdır açığı, ona görə. Amma sizin təqdiminizi həmişə qəbul eləmişəm. Yəni, çox sağ olun. Təşəkkürümü bildirirəm. Ürək sözünüz var, buyurun. Uğur olsun veriliş. Biz həmişə olmasa da müntəzəm izləyirik sizin bu layihənin verilişi. Razıyıq. Yəni, razı olmasa da zaten gəlməzdik. Minnət kimi çıxmasın ama. Yəni, doğrudan da bəyəndiyimiz verilişdir, sambalı verilişdir, marifləndirici verilişdir. Ona görə həmişə baxırıq, imkan olduqca da gəlib iştirak edirik. Təşəkkürüm bildirəm. Rafiq müəllim, xoş gördük sizi. Çox sağ olun, təşəkkür edirəm. Necəsiz? Var olun, çox yaxşıyıq, sağ olun. Yeni il necə keçirdiniz, harada oldunuz? Yeni il elə Bakıda oldum. Hamı necə biz elə keçirdik. Şükür Allah, normal. Təşəkkürüm bilirəm. İstəyərdim Nicat müəllim də salamlasın qonaqları. Hər vaxtınız xeyir olsun. Əvvəla sizləri salamlayıram, qonaqlarımızı salamlayıram, bizi izləyən bütün izləyicilərimizi salamlayıram. Təşəkkür edirəm ki, məhz bugünə, bax, belə gözəl qonaqlarla mənə bir yerdə dəvət eləmişsiniz. Məncə, bugünkü verilişiniz mənə elə gəlir ki, çox maraqlı, pozitiv şəkildə elə necə başlayıb, elə də sona qədər davam edəcək.
Təşəkkürlərim var. Verilişimizin informasiya dəstəyi qadınklubu.com saytıdır. Bax, elə verilişimizdə baş verən ən maraqlı, ən eksklüziv xəbərləri qadınklubu.com saytından əldə edə bilərsiniz. Bir daha təşəkkürümü bildirəm. Və daha bir təşəkkürüm Mavida Plaza restoranı rəhbərliyinə və idarə heyətinədir. Bax, elə ad günlərinizi, şad günlərinizi, xınayaxtlarınızı bu gözəl məkanda keçirə bilərsiniz. İstəyərdim, əlaqə nömrələrini nəzərinizə çatdırım. 050-210-38-69 012-372-68-80 Bir daha təşəkkürümü bildirirəm rəhbərliyə və idarə heyətinə. Elə istəyərdim, qonaqlarımızdan başlayaq. Səbuh müəllim, başımıza gələnlər, çəkdiyimiz çətinliklər, qarşılaşdığımız pisliklər, elədiyimiz günahların nəticəsi ola bilər. Yəni, bugün başımıza nə gəlirsə, hamısının səbəbkarı özümüzük? Çox mürəkkəb sualdır və insanlığı yaranışdan narahat eləyən, düşündürən sualdır. İnsanı öyrənən bir çox sahələr var ki, bu suala cavab axtarır. Yəni, mənim də peşəm astrologiya olduğuna görə o istiqamətdən yanaşmaq istəyirəm. Əvvəlcə onu deyim ki, Həzrət Mövlanə deyirdi ki, çəkdiyiniz əzablar törətdiyiniz günahların nəticəsi deyilmi? Belə bir deyimi var onun. Astrologiyada rastlaşdığımız ətrafımızda baş verən, rastlaşdığımız hər bir hadisənin müsbət və ya mənfi səbəbkarı fərd kimi özümüzük. Yəni, biz insanın bədənindən, indi parapsixoloq daha yaxşı bilə, insanın bədənindən, cismindən ətrafa müəyyən biodalğalar ifraz olunur. Və ona uyğun da, o psixologiyada var, deyir, oxşar-oxşarı çəkir. Əgər mən, məsələn, küçə ilə gedirəm, hansısa bir balkondan mənim üstümə bir dipçək düşürsə, məni zədəliyirsə, bunu da günahkar özümə. Niyə? Buradan min adam keçir, yox, məhz mənim. Niyə? O karma deyilən bir şey var. İnsan düşüncəsinə, baxışına görə, sonra elədiyi əməllərə görə o yığılır. Harasa bir yığılır. Niyə insanlar gecə gündüz deyir, dua eləyir, yaxud da əksinə qarğış eləyir? Çünki o yığılıb hansısa bir enerji şəklində, yəni qədim insanlar onu anlayırdı ki, belə bir şey var, boşuna deyilmir o. Haradasa o toplum, söz də enerjidir. Bir adama yaxşı bir söz deyirsən, xoşallanır, yaxud da bir söz deyirsən, ovqat aşağı düşür. Yəni o enerji şəklində yığılır və o bizim gələcəkdə bəzən özümüzə yox, övladlarımıza çatır. Belə bir söz də var, deyir, babada olan nəvədə görünər. Bu da var. Yəni doğrudan da bu belə bir o karmik bir xətt var ki, öz düşüncəmizə, bir siz oturmuşuq tutaq ki, bir pişik mi oluyor? Su istəyir. Ona bir nə bəlkə su versə, bəlkə də hansısa bir böyük bir problemimiz, bəlkə kimsə tamaşaçı buna görə bilər. Amma doğrudan da biz mikrokosmosuq, hamısının bir-birindən əlaqəsi var. Biz ona bir stəkan su, belə nə bəlkə su verərik, bizim böyük bir işimiz həll olar, problemimiz. Yaxud da təpiklə vurarıq, əks, tamam başqa bir şeylər olar. Yəni o doğrudan da siz bugün biz əgər məhz Azərbaycanda indiki dövrdə doğulmuşuq, yaşayırıqsa, deməli biz burada lazımıq. Allah burada məsləhət bilir. Niyə Angolada, Efiopiyada, yaxud Amerikada, Almaniyada yox burada, indi, orta əsrlərdə yox indi. Deməli burada lazımdır. Sadəcə olaraq bu belə bir düşüncə, belə bir fəlsəfi şeylər hələ elm o qədər inkişaf eləməyib ki, fakt kimi ortaya qoysun nəzəriyyəni. Ona görə də dinlə, müəyyən ilahiyyatla, müəyyən fəlsəfi cərəyanlarla bunu öyrənmək olar. Ki, yəni bu əslində nədən doğur? Bu okultik elmdir, gizli elmdir. Onu heç də açıq çılpaqlığından ortaya qoymaq olmaz. Yəni mən belə düşünürəm, mən üstündə də dururam fikrimi ki, doğrudan da ətrafımızda nə baş verirsə özümüz formalaşdırırıq, səbəbkar da özümüzük. Təşəkkür edirəm. İstəyərdim Rafiq müəllimə də söz verək. Rafiq müəllim, bir də xoş gəlmişsiniz. Çox sağ olun. Rafiq müəllim, bioenerji nədir və onun faydaları nədən ibarətdir? İstəyərdim, bax, tamaşaçılara qısa bir məlumat verək. Bioenerji, biocərəyan, maqnit sahəsi, yəni biopoliya, müxtəlif sözlər işlədirlər. Əslində bu həqiqətən də belə enerjidir, biocərəyandır, insanın bədənində var. Bəzilərində çox olur, bəzilərində az olur. Rəfiməm, neçə ildir artıq bu sahədə siz? Mən artıq bir ilə 30 ilə yaxındır bu işlə məşğulam. Yəni həm qar təbabəti ilə, həm də bioenerji ilə. Deməli, bioenerji insanın ruhunu, qəlbini, psixi aləmini deyərdim ki, psixi aləminin həm daxili, həm də xarici fəaliyyətini idarə edən bir vasitədir. Yəni, enerji hər kəsdə var. Bəzən görürsən ki, bir yoruluruq, deyirik ki, enerjimiz tükəndi, gücümüz azaldı. Yəni, enerji həmişə fikirlə bərabər addımlayır. Və
beraber gelir. Yani ince bir kanal var da, yukarı kosmos. Biz enerjini hem oradan alırız, hem de yerden alırız. Hem maddiyatla bağlı. Ona göre de bunların derecesi, faizi de var hatta. Ne kadar enerji alırız, hansı yollarla alırız. Yani bazen, ümumiyyətlə enerjinin, mən deyirdim ki, insan bədəninə çoxdur faydası. Yani o enerji insan hüceyrələrinə təsir edərək, oralarda, o hüceyrələrdə sinir sistemində oyanma əməli gətirir. Və bu da insanın immun sistemini gücləndirir, onun metabolizmasını yaxşılaşdırır. Bədənin, məsələn, bədən yorğun olanda vücud, yani o yorğunluğu həm mənəvi, həm də fiziki cəhətdən onu tarazlayır. Rafiq bəy, bax, yanınıza gələndə pasiyent hansısa bir xəstəliklə gəlir. Bəli. Məsələn, deyir ki, başım ağrıyır. Siz, məsələn, onu bax, müayinə etmədən bilirsiniz ki, onun başı ağrısından başqa bir xəstəliklər də var. Bəli, onu bilmək olur. Əvvəla, kim gəlsə müraciət edən olanda, mən çalışıram ki, indi müasir tibb var da, ona görə də bir çox adamlar indi bu bioenerjiyə müxtəlif cür inanır. Amma əslində bu müasir modern tibblə bərabər bunu istifadə eləmək çox gözəl fayda verir. Yəni Avropa ölkələrində, bir çox xarici ölkələrdə artıq bu çoxdandır ki, bundan hələ hətta qədimdə də istifadə olunub. Biraz bizdə bu şeylərə qarşı biraz hərdən şək şübhə edirlər. Hə. O da nədən irəli gəlir? O təbliğatdan. Yəni düzgün təbliğat aparmırlar, ona görə insanları çaşdırırlar, bir falsını gətirirlər məsələn, efirə çıxardırlar, o da yanlış sözlərdir, yanlış fikirlərlə insanların dünya görüşündə yanlış düşüncə tərzi oyadır. Təşəkkür edirik Rafiq müəllim, maraqlıdır, bax elə Nicat da əyləşib. Nicat, necə, mikrofonu al. Nicat necə inanır ümumiyyətlə belə biyoloji kimi? Misal üçün, astrologiyaya daha çox inanıram mən, yəni hər zamanda. Mən indi olmasa da mən Səbəh müəllimin kitablarından oxumuşam həmişə bu astroloji ilə bağlı olaraq. Həmişə də sınamışam Səbəh müəllim dedikləri düz çıxıb. Mənim yəni özümün bürcümdən, ilimdən. Hansı bürcdənsən? Oxatan bürcüyəm, əjdaha iliyəm. Həmişə də izləyirəm. Yəni onu nə də olmasa həmişə oxatan bir də əjdahanı oxuyuram. Əsas onların ünsürlərini, nə bilim nə olacaq. Yəni onları hər zaman izləyirəm. Səbəh müəllim, bu həyatda şanslı insanlar var, şanssız insanlar var. Yaşıl ışıq deyilən bir şey var da. Yəni ki, inanırsınız. Sizcə əziyyət çəkmədən, çaba sərf etmədən həyatda nə səldə etmək olur? Bilirsiniz, insanlıq çox mürəkkəb bir sistemdir, amma tam razı deyirəm. Bəlkə nəsə nadir hallarda istisna olur, o da nadir hallarda. Çünki heç bir dünyada elə bir insan yoxdur ki, onun həyatı daima yüksəliş, yaxud da daima eniş olsun. Eniş, yoxuş mütləq olmalıdır. Hətta kimsə prezidentdirsə, kimsə lap dünyanın ən məşhur iş adamıdırsa, onun da həyatında olub. Mən bir ara o milyarder, dünya milyarderlərinin həyatını izlədim, gördüm el olub ki, çox xırda bir şeydən bunlar varlanmağa başlayıb, sırf təsadüfdən. Və indi bizə bəzən, o bizim baxışımızı filan kəs heç bir iş görmür, onun işi yaxşı gedir. Amma onun bəzən bir dənə ideyası görsən, böyük bir böyük bir layihənin, böyük bir işin təməlin qoyur. Bir dənə ağıllı bir söz. Yəni bu ağıllı söz budur. Bir də bayaq dediyim o karma məsələsi var. Bəzən həyatda görürük ki, bir avara, yəni insanlara xeyirxahlıq verməyən bir insan var. İki maşın var, bircə dənə lotereya alır, ona da maşın düşür. Amma cəmat 100 dənə, 1000 dənə alır, düşmür. Və burada onu da mən araşdırmışam. İnsanlar, indi işimiz insanlarla bağlıdır. Baxıb görsən ki, bunun tutaq ki, atası ya babası hansısa bir kənddə yaşayırlar, bir 40 uşağı oxumağa göndərib, neçə yetimə əl tutub, o enerji artıq o nəsilə ötürülür. İndi onun o günahı hansı məqamda artıq özünə işləyəcək, özünə cəza verəcək, onu biz bilə bilmərik. Axıra, amma o elədiyi o atadan, babadan qalma, ötürülür nəsilə. Yəni ona görə də
görsən bax bəzən bizə elə gəlir. Amma hansısa məqam olur ki, görsən bu adam 70 il yaşayacaqsa, 60 il kef sürür. Son 10 ildə yataq xəstəsi olur, ya da başqa bir uşaqları ya xəstələnir, ya bunu atıb gedirlər. Mütləq bu bura insanlar bəndəlik üçün gəlib cəzasını da görəcək. Yəni ona görə hansı məqamda kim necə olacaq, onu biz bilə bilmirik. Bəs Səbuh müəllim, maraqlıdır. Hər çəkilən əziyyətin bəhrəsi var. Təbii ki. O fizikada da var, deyir, enerji itmir. Enerji formasını dəyişib yenə qayıdır özünə. Yəni bütün hallarda, yəni bu belə çıxır ki, ilahi ədalət yoxdur. Amma mütləq var. Şan şöhrəti sevən insansız. Amma dənizə düşən yarpağa Mədəniyyət ev müdürü maşınla gəlib sinifdən icazə alıb məni aparırdı, uçurdum. Yəni mən fərqliyəm. Gözləyənim var. Oxuyur sevgi nəğməmi. Dalğalar sahilə həsrət. Mən də sənin baxışın. Övlad nankör çıxırsa, o valideynə cəzadır. Dalga sahili öpən tək, bir dəfə öpəydim səni. Dalga sahili öpən tək, Allah eşqinə dalgalar, məni də sahilə apar. Sənsiz yaşasam sevgilim, qoy məni. Səbuh müəllim, Nizami Gəncəvi deyir, bəla görəcəksən, pislik etdinsə, əvəz verəcəkdir hər kəsə dünya. Bəli. Hər olunan pisliyin bu dünyada cavabı var. Onu səhv eləmirəmsə, bayaq cavabladı, təbii ki. Yo, elə günah var, bilirsiniz, bir film dəyişdirmişəm, deyir, ailədə bir münaqişə ya səhv olanda valideyn yığışır, ya ata bir kəlmə deyir, balaca bir məhkəmə deyək də olur. Nəsə bir məhəllədə bir şey olanda qonşular yığışır, bir nə deyir, ayıbdır, bel olmaz, nələrsə yada salır, balaca bir məsələ qurulur. El olur bütün kənd, el oba yığışır, bir hansısa bir problem həll eləyər. Amma bəzən olur qanun çərçivəsində məhkəmələrdə olur. Məhkəmələrdə də adətən ilk barışıq elan eləyirlər. Elə günahlar var ki, təbii ki, o yerdə belə deyək, ədalət məhkəməsi, xalq məhkəməsi, konstitusiya məhkəməsi həll eləyir. Beynəlxalq tribunal var, hərbi tribunal. Amma elə məhkəmələr var ki, o artıq insanlar onu həll eləyə bilməz. Çünki bəzi şeylər var, bildiyiniz kimi, günahların çoxunu sübut eləmək olmur. Ona görə o böyük, lap böyük günahlar keçir o biri tərəfə. Yəni biz də müsəlman kimi inanırıq ki, o biri dünya var, çünki haqsızlıq, ədalətsizlik ola bilməz. Ona görə də burdakı günahların bəzilərinin cavabı, cəzası verilir. Amma lap böyük günahlar keçir o tərəfə. Artıq o Allahın məhkəməsindədir. Baxan Səbuh müəllim, bir də görürsən ki, əlindən yaxşılıq gəlməyənin biri, belə deyək də, bir zalimin biri hara gedərsə işi düz gətirər. Hara gedərsə onun üçün orada yaşıl ışıq yanar. Maraqlıdır, o kimin yaxşılıqlardır onun qabağına çıxan? Onu da zaman-zaman cavablamışıq, amma o bizim pəncərəmizdən, tutaq ki, Fərqanə xanımın baxdığı baxışdan, Səbuhun baxdığı baxışdan elə görünür. Bilirsiniz, indi siz mediadasız, bəlkə də məndən də çox bilərsiniz, elə mimarətlər var ki, hər gün orada göz yaşı var. Elə qızıllar pulları olan var ki, adi bir xəstəliyin, adi deyəndə mürəkkəb bir xəstəliyin əlində aciz qalır. Yəni ona görə biz bəri başdan deyə bilmərik ki, bu doğrudan da bu hara gedir şans qazanır. Amma var bugün. Tam deyə bilmərik, onun içindən çəkdiyi, hansısa risklərə getməyi. Bilirsiniz, o pis adamların çoxsunda bir hədəf götürür. Tutaq, hədəfi ədalətli deyil, yaxşı, xeyrxalq hədəf deyil. Amma risk edir, həyatını qoyur onun yolunda, insanlardan uzaqlaşır. Adətən elə varlı adamlar daha çox tənha olur. Yəni, özü öz dünyasını yaradan və oraya heç kim buraxmayan adamlar olur, gedir. Və tənha, yalqızaq kimi qalır. Yəni, adətən lap milyarder insanlar
o cür olur. Bill Gates en varlı adamdır, bir kızı var, banka $10,000 pul koyup onun adına, halbuki her yıl neçə milyard pul kazanır. Ve olabilir illerle görmür, hiç eyni evde olur, bu hayat değil ki. Ama kenardan bakan deyir ki, bu dünyanın en varlı adamıdır, şirketler, her gün ona milyonlar gelir. Ama bu bizim bakışımızdan o maraqlı değil. O ne olsun? Belə bir sual çıxır. Ya rəhmətli Yaşar Nuriyev demiş ki, nə olsun. Rafiq mən də istəyərdim fikirlərini bildirsin. Rafiq mən, siz də. Məsələ belədir ki, insanlar dünyaya gələndə həyatın gəlişinin məqsədini bilməlidir. Bundan sonra bu kainatın, təbiətin qayda qanunlarını bilməlidir. O mənfi hisslərdən, fikirlərdən, emosiyadan uzaq olmalıdır. Çünki bunlar hamısı dağılıcı qüvvələrdir. İnsan taleyinə çox zərər verir. Yəni o deyir ki, taleh, o taleh də var, gələcək də var, insanın bacarığı, qabiliyyəti də var, intellekti də var, onun davranış tərzi var, xarakteri var, ətrafa, həyata, cəmiyyətə, hadisələrə, adətəniyə, dövlətə münasibətlər məsələsi var. Yəni biz içimizdə bəzən fərqində olmadığımız şeylərlə xəyalımızdan, ruh aləmimizdən keçir qəlbimizdən. Və onu sözlə ifadə eləmirik və onları biz həyatımıza çəkirik və o olayları, o hadisələri yaradırıq və içində də çapalıyırıq və günahkar axtarırıq, kimisə suçlandırırıq, kimisə deyirik ki, sən olmasaydın bu mənim həyatımda olmazdı. Mən konkret, qısa olaraq bir söz deyim də, yəni biz öz düşüncəmizlə, xarakterimizlə, hisslərimizlə, düşüncə tərzimizlə, davranış tərzimizlə, dünya görüşümüzlə öz taleyimizi yaradırıq, öz gələcəyimizi yaradırıq. Səbu müəllim, bir yaxşı ailədən övlad nankör çıxırsa, o valideynə cəzadır, yoxsa? Haradasa onu qəbul eləmək olar. Sizin həmişəki kimi çox çətin suallarınızın qarşısında aciz qalmamağa çalışıram. Amma bilirsiniz, bir insanın həyat xətti, öyrənməli olduğu xət, bir 40 xət var. Onun hamısını valideyn ona ötürə bilməz. O əsas, valideyn ana neyini dava salma, neynəmə, o xətti istəyir qoruya. Ata başqa bir şey deyir, naxələflik eləmə, kimsə belə deyir, haram tikə qazanma, belə-belə. Təqiblər, ən belə oğru adam da, ən belə deyim, quldur adam da övladını istəmir o yoluna geçsin. Amma elə xət var, insan özü onu formalaşdırmalıdır. O ilk çağlardan valideyn nəzarət eləməlidir ki, bunun əhatəsi kimdir? Kimlərlə oturub durur və o hansı tərbiyə almış uşaqlarla oturub durur. Bunları eləməyəndən sonra görsən, bəzən valideynə qarşı olur. İndiki uşaqlar məsələn, biraz... Siz sovet quruluşu dəyişib, başqa quruluşa keçməkdə müəyyən şeylərə valideyn çatdıra bilmir. İşə gücə qaçır, uşağı tam nəzarətdə saxlaya bilmir və uşaqlar, indiki uşaqların böyük əksəriyyəti belə xəyallar qurur. Atasının adi telefonu da belə deyək, sadə bir telefonu var, ən ucuz. Amma o deyir, mənə smartfon al, iPad al, nə al. Yəni bunu tələb eləməyə gərək valideyn onu başa sala. Başa sala bilməyəndə artıq o ətrafda gör hamıda var, məndə niyə olmasın. Və mənim valideynim mənim arzularıma qarşı çıxır, mənim valideynim məni istəmir. Belə-belə deməli uşağın özündə də problemi var. Valideynin gücü çatmır. Ona görə də cəmiyyətdə psixoloji... Səbəb nədir gücü psixoloji... çatmır? Çünki özünün də problemləri var. Çünki bir belə durğunluğa, aydınlığa çıxmamışıq hələ tam. Hə, yəni tək maddiyyat deyil. Burada insanın özü, bilirsiniz, uşaq vaxtımız uşaq olmuş, yerdən bir 20 qəpik tapanda necə sevinərdi. Ya babamız, nənəmiz bir cibimizə 1 manat qoyanda dünyanı bizə verirlər. Amma indi ölümcül bir uzaq olsun, xəstə olsun reanimasiyada, həkim desin 1000 manat gəlməsə öləcək. Kimsə sənə o 2000 manatı versə belə, o uşaqlıqda 20 qəpik qədər sevinə bilmir. Çünki insanın içində belə deyək, o qədər o problemlər qaysaqlanıb ki, bəzən biz özümüz də özümüzə problemlər yaradırıq. Mən insanlarla söhbət edəndə görürəm, nədən daha çox narahatdırlar, yüklənirlər, o qədər cavabsız suallar var ki, insan beynində yorulur. Bu, bilirsiniz nəyə bənzəyir? Bəzən görsən, 2 saat yatırsan, sanki 12 saat yatmışsan. O qədər rahat olur adam. Amma bəzən bütün gecəni yatır insan, 10 saat yatır, sərdur elə bir səhərə qədər çıxmasın, daş daşıyıb. Bu, buna bənzər bir şeydir. Birinci insan, Rafiq mənim həmişə müsahibələrində də deyir, birinci o içərdəki səbəbsiz gərginliyi, səbəbli gərginliyi həll eləməyə çalışırıq. Amma o səbəbsiz gərginliyi, yüklənməni boşaltmalıyıq. Yəni, bunu eləmək lazımdır. Yəni, burada təkcə siz dediyiniz suala gəlirəm ki, valideynin
indiki zamanda gücü çatmır. Burada bir psixoloji maarifləndirmə, məsələn efirdə hansı kanalda uşaqların maariflənməsi, psixoloji cəhətdə maariflənməsi üçün bir iş görürlər. Ümumiyyətlə uşaq verilişi az qala yoxdur. Yəni burdan başlayır hər şey. Övladın yaxşı çıxması üçün valideynin rolu orada nə qədərdir? Bir başa da olmasa, siz yenə deyirəm, hər bir fərd, hər bir insan bir subyektdir. O özü. Suala istədiyim kimi cavab almadım. Yox, axı o burada tək valideynin deyil. Bax, nətər deyim, biz 7 uşaq olmuşuq evdə, ailədə. Valideynimiz hamımıza eyni məsləhətlər verib. Amma hərəmiz bir tərəfdəyik, hərəmiz bir sahəyə getmişik, hərəmiz bir dünya görüşünə malikik. Yəni o valideyn astroloji cəhətdən də odur. Tutaq ki, hər bürc, valideynlərin də bir bürcü var. Özünə, öz dünya görüşünə, öz bildiyi həqiqətlərə aparmaq istəyir uşağı. Tutaq ki, bir ana ata əqrəbdir, uşaq ama tutaq ki, o xatandır. O onları dinləyə bilməz. Çünki onun dünyaya baxışı tamam başqa cürdür. Amma o öz çərçivəsində olmaz. Biraz sərbəstlik vermək, müstəqillik vermək və baş verənləri doğru dürüst onu anlatmaq lazım. Yalnız o halda uşaq başa düşə bilər. Yenə deyim, fərdi keyfiyyətlər də burada rol oynayır. Tək valideynlik deyil. Mən belə başa düşürəm. Rafiq müəllim də fikrini bildirsin. Evdə, ailədə övladın yaxşı çıxmağı valideyndən asılıdırmı? Əlbəttə, övladın yaxşı çıxmağı valideyndən çox asılıdır. Təbii ki, valideynin burada xasiyyətləri, onun o davranış tərzi böyük rol oynayır. Ona görə ki, uşaq gözünü açıb 4-5 yaşından evdə, ailədə tərbiyə alınır. Sonra bağçaya gedir, bağça tərbiyəsi görür. Sonra məktəbə gedir, məktəb tərbiyəsi görür. Sonra universitetə girir, televiziyaya baxır, qonşuda öz tayları ilə, tuşları ilə oynayır, qəzet oxuyur. Hər gün televiziyada müxtəlif tərbiyə vasitələri var ki, onlardan görüb götürür. Burada dünya görüşü nə qədər inkişaf edirsə, o qədər də uşaqda o taleyində, onun bacarığında, qabiliyyətində, intellektində, cəmiyyətdə özünü necə aparmasında bunlar hamısı özünü göstərir. Bəzi şeylər var ki, ata-ananın xasiyyətindən də çox şey asıldı. Onların dünya görüşündən, onların bəzən belə bir misal var da, deyirlər ki, atası, anası belə öyrətdi. Ata-ana, hər şeydə ata-ananın üstünə atmaq olmaz. Amma bəzən Rafiq müəllim, yəqin ki, Səbuh müəllim məndən də razılaşar. Amma bir də görürsünüz ki, pis valideynin elə bir ağıllı uşağı çıxır. Ya burada təbii ki, uşağın xasiyyətindən də çox şey asıldı. Yenə deyirəm, onun həyata, cəmiyyətə baxışından, onun o düşdüyü mühit də böyük rol oynayır. İstəyədim Nicat da, buyurun Səbuh müəllim, nəsə əlavə eləmək istəyirsiniz? Mən bir dəfə... Amma bax, deyirsiniz ki, o vaxt indi. Amma bir də görürsünüz ki, bax, deyirsiniz, bayaq danışırsınız. Bir də görürsünüz ki, 7-8 uşağın içində haradasa biri nankör çıxır və yaxud başqa bir cür çıxır. Yəni, atanın, ananın əslində axı baxırsan, ata-ana elə deyil. Yəni, çox yaxşı ailədir, tərbiyəli bir... Niyə axı orada o bir dənə uşaq... Yox, o ümumi cəmiyyətin baxışı deyil. Biz qarşı-qarşıya dursaq, mən 6 yazsam, mən onu 6 görəcəm, siz 9. Amma ikimiz də doğru görürük. Baxır, haradan baxır. Adam var deyir, belə indi zaman uşaqdır, belə eləsə yaxşıdır. Qoy dirbaş olsun, dikbaş olsun, pul qazansın, ora-bura vursun, aldatsın, oğurlasın, neynəsin. Belə, belə zaman uşağı olsun. Amma elə adam var deyir, yox, heç kimlə işin yoxdur. Belə. Yəni, bəlkə ikisi də doğrudur. Yəni, elə yer var ki, məsələn, tutaq ki, maşın sürürsən, qabaqdakı 120 ilə gedir, arxadakı da. Sən axı 80 ilə sürə bilməzsən. Bu da buna bənzər şeydir, o topluma qoşulmaq məsələsi var. Amma elə adam var ki, bilmirəm. Amma mənim iki əkiz qardaşım var, əkizdirlər. Biri romantikdir, şeir yazır, qəzetlərə məqalə yazır. O birisi sırf tikinti işi, sırf görüşmək. Yəni, elə şeylər var ki, heç inanmazsan ki, bu eyni valideynin, hələ əkiz, bunların arasında belə deyək, yarım saat, bir saat fərq var. Yəni, deməli, bunlar özləri liseydə mi, orta məktəbdə mi, universitetdə mi oxuyanda, bunlar artıq özləri öz fikirlərini formalaşdırıb, əhatə olub. Bəzən görürsən, bir dənə
bir adi bir dost, bir adam o bütün düşüncəsini, işini, gücünü dəyişə bilər. Yaxud da bir, nə bilim, təhlükə soxa bilər. Belə bir şey. Təşəkkür edirəm. İstərdim elə bax övladlardan söhbət düşmüşkən. Necat, bugün övladların belə bax əlkön böyüməyinə səbəb nədir? Valideynin səhvidir, yoxsa? Valla, elə misal üçün ailə var ki, bir övladı var. O övlad ömür boyu demək olar ki, ərköyün böyür. Amma eləsi də var ki, misal üçün, ərköyün böyüməyinə baxmayaraq, müəyyən yaşa qədər valideynin misal, təsir altında olur da, yəni valideynin nəzarəti altında olur. Müəyyən yaşdan sonra həmin o ki, misal üçün, övlad özü öz ayağı üstündə durmağı bacarır. Belə övladlar da azdır. İndiki zamandan söhbət gedir. Əvvəllər Sabun müəllim sözünə qüvvət, əvvəllər başqa cür idi. Yəni Sabun müəllim deyir 20 qəpik tapırdıq, sevinirdilər uşaqlar. Düzdür, mənim də yaşım düşmür. Mənim indi onda mən lap uşaq idim. Amma indiki zamanda məsəl üçün bizi görsən övlad valideynini məcbur eləyir nəyəsə. Valideyn də o məcburiyyət qarşısında istəmir onun övladı sınsın kimisə yanında. Gedir borc, xərc, hardansa nəsə tapır. Amma əslində özümüz nə eniriksə özümüz edir. Bəli, mən ona gəlib çıxmaq istəyirəm ki, yəni valideyn sonda özünü eləyir. Övladını eləmir. Onsuz da övlad misal üçün bu çayı istəyirsə, övladına bu çayı alır. Amma halbuki valideyn özü bu çayı içə bilmir. Deyir ki, elə ən yaxşısı nəyim varsa, hamısı övladım. Amma elə övlad da var ki, nankor çıxır. Onun da qədrin, bir dənə çayın da qədrin bilmir. Qadan mən alım, körpə maralım Qadan mən alım, körpə maralım Ayrılığından qoyma saralım Ayrılığından qoyma saralım Su gəlib axar gedər Durnalar qatar gedər Bu dünya bir nağıldır Hər gələn Axar gedər Su gəlib Axar gedər Durnalar Qatar gedər Bu dünya bir nağıldır Hər gələn Axar gedər Qadan mən alım Körpə maralım Qadan mən alım Körpə maralım Ayrılığından Qoyma saralım Ayrılığında qoyma saramı Düşər ürək yanar Av çəkər gözlər ağlar Yar məni atıb getsə Yoxluğum sinə dağlar Ot düşər ürək yanar Av çəkər gözlər ağlar Yar məni atıb getsə Yoxluğum sinə dağlar Qadan mən alım, körpə maralım Qadan mən alım, körpə maralım Ayrılığından qoyma saralım Ayrılığından qoyma saralım Axar gedər
batar gider. Bu dünya bir nalıdır, her gelen bakar gider. Su gelip akar gider, turnalar katar gider. Bu dünya bir nalıdır, her gelen bakar gider. Kadan ben alım, körpem aralım. Kadan ben alım, körpem aralım. Ayrılığından koyma saralım. Ayrılığından koyma saralım. Kadan ben alım. Bu məlim, şan şöhrəti sevən insansız, amma bacardığınız qədər gizlənirsiniz. Niyə? Bu veriliş bəlkə də son 3 ildə, indi hamısı efirə gedəcəksə yəqin ki, ən razı qaldığım verilişlərdən biri olacaq. Çünki mən efirə çıxanda özümə sual verirəm, mən tamaşaçıya nə öyrədəcəm, tamaşaçı bundan nə götürəcək, hansısa şov verilişdə kiminəsə mübahisə eləmək mənlik deyil. Bəzən verilişi indi baxanlar bilir də, yarımçıq qoyub getmişəm. Mən o kənardan deyil, sən orada gərək cavabın verəydin, uduzdun, neynədin, mən onunla razılaşmam. Çünki mənim özümün bir xəttim var, o xəttdən kənar. Heç nə, siz yəni minnətdaram ki siz yəni sırf görsəm büşdən deyirlər. Ona qəzetdə də yazırıq, mediada deyirik, televiziyada, kitablarda hamısında deyirik. Amma hamı fikirləşir ki, elə otur mən ancaq gecə gündüz bürç yazıram. Yox, mənim ədəbi fəaliyyətim var, mənim jurnalistik fəaliyyətim var, mənim bu psixoloji şeylər var. Yəni sağ olun ki siz onun, belə deyim, Səbuhi kimi mənim görünməyən üzümü, görünməyən tərəflərimi də efirə verirsiniz. Amma şöhrət pərəsti düzdür, uşaqlıqda olub. Məsələn, mən Mədəniyyət evində belə aktyor kimi rayonda olanda iştirak edirdim. Rayondan Mədəniyyət evi müdürü maşınla gəlib sinifdən icazə alıb mən aparırdı, uçurdum. Yəni mən fərqliyəm. Məsələn, amma onu özüm qazanmışdım. Bilirsiniz, uşaq vaxtı qəzetlərə yazı verirdim. Görün ən yaxşı il ərzində ən çox və ən yaxşı yazan məktəbli kimi 6-cı, 7-ci sinif oxuyəndə mənə diplom verirdilər. Şöhrəti sevirdim əlbəttə, amma onu özüm qazanırdım. Kimsə vasitəsi ilə yoxdur. Həmişə deyirdim, mən özüm qazandığım şöhrətin pərəstişkarıyam. Amma bugün biz siz adi, indi birdən deyilə sənin müsahibən çıxıb filan qəzetdə, bəlkə qabaqlar qaçardım, gedirəm, baxım necədir, ay, belə. Amma indi deyirəm, hə, sağ olsun verib. Normaldır deyirlər, hə, ya filan efirdə gedən veriliş, ya çoxsun heç baxa bilmirik, olmur. Yəni şöhrət biraz yaş o yaş deyil, o enerji artıq başqa, maddiləşir. Artıq öz daxili tələbatını ödəmək. Mən tutaq çıxdım küçədə, hamı dedi, bu səbur yəni, nə olsun. Yəni, bəlkə kimsə elə fikir, mən elə fikir, mən sadə ictimai nəqliyyatla gedib gələn adamam, sadə hamı kimi çayxanada oturan adamam, yəni belə komfort yerə gedim, özüm, sadə geyinən sadə belə bir şey. Yəni budur, yəni sualınızı biraz təqsib elədim, süzdür Rüsail. İstəyərdim, Nicat da fikirlərini bilirsin, Nicat. Şan şöhrətdən söhbət düşmüşkən elə, sən də istəyərdin fikirlərini bildirəsən. Şan şöhrət deyəndə mən, yəni mən bu deyimdən uzaq insanam. Mən heç vaxt onu fikirləşməmişəm. Səbu müəllimin sözünə qüvvət, uşaq vaxtı fikirləşirdim. Çünki mən uşaq vaxtı elədiyim şeyləri indi heç kim eləməyib. Bilmirəm, siz bilirsiniz, bilmirsiniz. Bunu yəni bilən, misal üçün bizim... Yəni ki, dəstək var bugün sənə. Maliyyə baxımından kim maliyyələşir? Maliyyə baxımından mənim özüm, mənim ailəm. Yəni, mənimlə sponsorum olub bugünə qədər, nə mənə kimsə köməkli eləyib, mənə deyib ki, ala bu qədər pulu, get özü verək, ona heç kim eləməyib. Günü bugünə kimi mən özüm nə eləmişəmsə, özüm eləmişəm. Yəni,
bunu mənim valideynlərim eləyib, mən bunu dana bilmərəm. Səbəb müəllim, sonda belə bir sual vermək istəyərdim. Qoyunlar nə vaxt yiyir canavarları? Hə, çox mənalı sualdır, çox mənalı da cavabı var. Canavarı yaratmaqda bir missiya var, qoyunları yaratmaqda bir missiya. Yəni, hərəsi bir missiya ilə doğulub, hərəsinin öz vəzifəsi var. Qoyun heç vaxt canavarı yeməyəcək. Ən yaxşı halda, deyir, qurtla quzu bir yerdə otlayan vaxtlar olub, qədim əyyamlarda. Yəni, ən yaxşı halda qurtla quzu dost ola bilər, bir yerdə otlaya bilərlər. Qoyun heç vaxt canavarı yeyə bilmək, çünki o qoyun kimi yaradılıb otlamaq üçün. O hücumçu deyil, o sakitdir, qurban kimi doğulubsa, o heç vaxt canavarı yeyə bilməz. Təşəkkür edirəm. Ümid edirəm ki, istədiyim cavabı aldım. Təşəkkürümü bildirirəm gəldiyinizə görə, fikirlərinizi bildirdiyinizə görə. Sonda olaraq Səbuh müəllim də, Rafiq müəllim də fikirlərini bildirsin. Mən düşünürəm ki, son 3-4 ilin yəni içimdə olan birisi, mən sizə cavab verə-verə, sirri də deyim, özüm də öyrəndim. Əndi deyirəm, birdən sizlə danışa-danışa deyirəm, bu söz məndən çıxdı, bunu haradan bilirdim? Siz toplamış biliklərdir, siz o pas atmış biliklərimizi, düşüncə və dünya görüşümüzü yenidən tərpətdiyinizə görə minnətdarım. Zaten siz həmişə çox istəmişik, verilişiniz də çox istəyirik, yəni tanışdığımız dünənin bugünün tanışdığı deyil. Ona görə minnətdarım. Eşq olsun, davamlı olsun, daha böyük layihələri müzatasınız. Səbuh müəllim, elə istəyərdim, tamaşaçılara da maraqlı olar. İlimiz necə, tamaşaçıların nəzərinə çatdıraq ki, hələ fevralın 8-də Bakı... Astronomik il fevralın 8-də Bakı vaxtının 18:40-da başlayacaq. Yəni, o vaxta qədər hələ keçirilinin himayəsindəyik. İnşallah o vaxta qədər də imkan olar, sırf astroloji baxımından bir dənə veriliş olar. Yox, kısa olaraq istəyərdim, bax tamaşaçılara, hansı bürclərə düşərli olacaq, kimin üçün uğurlu olacaq? Onu biraz bədahətən demək olmaz, amma ümumi ünsürlərlə deyə bilərik ki, bu qarşıdan gələn memurilində əsas torpaq və su ünsürləri üçün şanslı ərəfədir. Yəni, su ünsürlər xərçəng, əqrəb, balıqlar, torpaq ünsürləri isə buğa, qız, oğlaq bürcüdür. Yəni, bunlar üçün daha şanslı ərəfədir. Digər bürclər biraz daha çox çalışmalıdırlar. Səbuh müəllim, maraqlıdır. Əqrəblər üçün nə olacaq? Əqrəb də su ünsürüdür. Təbii ki, yaxşı olur. Çox maraqlıdır. Burada 2 od var, 2 su. Rafiq mənim balıqlar bürcüdür. Oxatan mən qoç. Yəni, bunlar oddur. 2 od, 2 su. Siz də deyirsiniz, niyə belə gərgin olur veriliş? Amma əslində, ondan suyu biz birləşdirməyə bacardıq. Uğurlar arzuluyor. Təşəkkür edirəm. İstəyərdim, Rafiq mənim də fikirlərini bildirsin. Mən də sizə can sağlığı arzu edirəm. Verişüzə də uzun ömür arzu edirəm. Çox gözəl veriliş idi. Bizim ürəyimizdən keçənləri siz dilə gətirdiniz, ifadə elədiniz. Bir də tamaşaçılarımıza can sağlığı arzu edirəm. Arzu edirəm ki, yeni ildə yeni uğurlar gəlsin başlarına. Necəb, sən də fikirlərini bildir. Mən də sizlərə təşəkkür edirəm ki, mənim bu verilişə dəvət elədiniz və sevə-sevə bu gözəl verilişinizin qonağı oldum. Bir daha bizi izləyən hər kəsə təşəkkür edirəm. Bu gözəl verilişinizə görə Fərqan xanım, sizə ürəkdən təşəkkür edirəm. Bax, bu gözəl şəraiti yaradan Mavida Plaza Şadlıq Sarayının rəhbərliyi başda olmaqla bütün işçi kollektivinə təşəkkür edirəm. Bu gözəl gündə təbii ki, kamera arxasında olan dostumuzda ona da təşəkkür edirəm ki, bax, bu gözəl gündə bizim əziyyətimizi çəkdilər. Təşəkkür edirəm. Belə əziz tamaşaçılar, bu biz idik. Mən Fərqanə Gülağ qızı ilə qonaqlarımız astroloq Səbuhi Rəhimli və parapsixoloq Rafiq Cərullayev, gözəl müğənnimiz, istedadlı müğənnimiz Necat Məhərəmov və mənim də təşəkkürlərim var. Çəkilişdə bizə şərait yaratdığına görə Mavida Plaza restoranın rəhbərliyinə və idarə heyətinə öz təşəkkürümü bildirirəm. Bax, hələ ad günlərinizi, toylarınızı bu gözəl məkanda keçirə bilərsiniz. Əlaqə nömrələrini istəyərdim, nəzərinizə çatdırım. 050-210-38-69, 012-372-68, 83. Bir daha təşəkkürümü bildirirəm rəhbərliyə və idarə heyətinə. Və verilişimizin informasiya dəstəyi qadınklubu.com saytıdır. Bax, hələ verilişimizdə baş verən ən maraqlı, ən eksklusiv xəbərləri qadınklubu.com saytından əldə edə bilərsiniz. Belə əziz tamaşa sağ olun, salamat qalın. İnşallah gələn həftə görüşənə qədər.
Dağ düşüne çıkmışsan mı canım oy? Ben ömşeni der mi sen mi canım oy? Serin sudan iç mi sen mi canım oy? Dağlar duman olar, halim yaman olar. Dağlar duman olar, halim yaman olar. Ben yar görmesem halim yaman olar, halim yaman olar. Vay vay, ben yar görmesem halim yaman olar, halim yaman olar. Vay vay. Seher yarı görmüsen mi canım oy? Saçlarını hörmüsen mi canım oy? Al yanaktan öpmüsen mi canım oy? Dağlar duman olar, halim yaman olar. Dağlar duman olar, halim yaman olar. Ben yar görmesem halim yaman olar, halim yaman olar. Vay vay, ben yar görmesem halim yaman olar, halim yaman olar. Vay vay. Halim yaman olar, halim yaman olar. Vay vay, ben yar görmesem halim yaman olar, halim yaman olar. Vay vay.